hər kəsi xəbər beləçəsi kanalından salamlayaraq Qaraqabğla bağlı mütəmadi xəbərlər verdiyimizə görə Erməni şərəfsizləri kanalımızı spam edirlər. Kanalın bağlanmaması üçün videonu bəyənib şərh bölməsində Qaraqabğ Azərbaycandır yazın. Başqənar administrasiyasının sədri Muaviniy Tarun Çaxoyan məsuliyyətə olan Ermən əskərlərindən biri ilə görüşüb və suallar verib. Çaxoyan əskərin cavabının digər hissəsinə diqqət çəkməyə çalışıb. Hər şey yaxşıdır, bizə istirahət günləri kebab hazırlayırlar, lakin dadlı olmur. Konkret azər-erməni mətbuatına istinadən xəbər verir ki, bu barədə Ermənistan fraksiyasının deputatı Geqam Nazaryan öz Facebook səhifəsində yazıb. Tarun Nəyə görəsə görən xidmət etdiyi ərazinin adını yazmırsan. Martuni 3, Martuni 2, Hadrut alayı, diviziya yaxud bəlkə də İxnanadzorda niyə soruşmadın? Bəlkə Hadrutda xidmət etdiyini deyəcəkdi. Mən də səndən xahiş edərdim ki, Abqar, Mixtar, Narek, Aram və digərlərin necə olduğunu ondan soruşasan. Biz də oğullarımızın kebab və qızartmadan razı qalıb qalmadığını bilərdik. Daha sonra Erməni deputat bunları deyib: "Siz əskərləri dişlərlərlə təmin etdiniz və minlərlə insanı öldürdünüz. İndi nə etmək istəyirsən? Bununla nə demək istəyirsən?" deyə qam nazaryan fikirlərini tamamlayıb Separatçı dəstənin o vaxtki komandiri Cəlal Artunyanın səf əmri səbəbindən Ermənilərin bütün artilleriya diviziyası məhv edildi. Konkret az 5-ci kanalın hazırladığı reportajı istinadən xəbər verir ki, diviziyanın onlarla hərbi qulluqçunun cəsədi hələ də tapılmayıb. Həmin reportajda vurğulanır ki, bütün bu günahlar diviziyanın qərar yağ rəisi mayor Gevorqyanın üzərinə atılır. Video şərhdə bildirilir ki, yəqin bu səbəbdəndir ki, müharibədən sonra Cəlal Artunyana ağzına sualıb oturub və paşinyanın cinayət əmirləri ilə bağlı su sur. Rusiya loitarıqçı hərbi ekspert Oleg Kuznetsov Rusiya müdafiə nazirliyinin elan etdiyi tenderdə Dağlıq Qarabağ Respublikası ifadəsinin işlədilməsi məsələsini şərh edib. Axaraz həmin şəhri təqdim edir. Dövlət satın almalar saytındakı tenderdə Rusiya sülh məramlarının Dağlıq Qarabağ Respublikasındakı hərbi şəhərciklərinə xidmətlə bağlı elan yerləşdirilib. Əlbəttə bundan ötrə saçılmaq, əsəbləşib qəizə getmək, Rusiya səfirini Azərbaycan xarici işlər nazirinə çağıırıb yüzlərlə nota təqdim etmək, şifahi yaxud yazılı olar, lakin daha effektiv başqa yol təlimat vermək olar ki, yüzlərlə Azərbaycanlı sahibkar ən minimal qiymətlərlə bu tenderdə iştirak etsin. Məsəl üçün 1 kvadrat metrə 1 rubl. Bundan sonra Azərbaycan Müdafiə Nazirliyi rus sülməramlarının bütün sillərini öyrənəcək, alt paltarlarının ölçüsünə qədər. Rusiyalı məmurların siyasi qeyripeşəkarlığına ən kinayəli şəkildə istinad edilməlidir. Yalnız gülüşlə xamlığı və cəhaləti mənfi etmək olar. Qazaxstanda şəhərləri ruslar tikiblər. Bunu Rusiya Liberal Demokrat Partiyası sədri Vladimir Jironovski deyib. Bizə qışqırırlar ki, ruslar donuzdular və ya rusların Qazaxstanı qurmaq barədə sözlərdən imtina etməyə məcbur edirlər. Mən deyirəm ki, ruslar Qazaxstanın bütün şəhərlərini zavodlarını, fabriklərini, universitetlərini, muzeylərini qurublar. Hamısına onlar çöllərdə idilər, onlar köçəri idilər deyə bildirib. Onun sözlərinə görə Qazaxstanda geridə qalmış bölgələrdəki insanlardan yeni Taliban yaradılacaq. O ruslarla Qazaxstanda bir varizənin əvvəllər səssiz aparıldığını, amma bu prosesin zamanla güclənib daha sərt formaya keçəcəyini bildirib. Jernoviskinin bəyanatına artıq Qazaxstan Prezident Administrasiyasının rəhbərinin müavini Dauren Abayev reaksiya verib. O, Jernoviskinin ciddi qəbul etməmək lazım olduğunu bildirib. Edədəki son günlər Qazaxstanla bağlı məsələlər Rusiya mətbuatının gündəmindən düşmür. Belə ki, mətbuat Qazaxstanda yuiq qazaxların ruslara qarşı təqiblərə başladığı haqqında informasiya yayır. Qazaxstan prezidenti Qasım Jomar Tokayev isə Rusiyana qarşı təqiblərinə qəbul edilməz olduğunu amma qazax dilinin öyrənilməsi gərəkdiyini deyib. Bu Rusiya ilə Qazaxstan arasında bir gərginlik deyil. Bir neçə ay öncə Jernovskinin bəyanatına oxşar açıqlamanı rus deputatlar vermişdilər. Onlar Qazaxstanın şimal torpaqlarının Rusiyanın olduğunu söyləmiş, Qazaxstan rəsmilərindən buna sərt reaksiya gəlmişdir. İndiki Ermənistan beynəlxalq ailədə tanınmış sərhədlərin daxilində yaşamalı və inkişaf etməlidir. KOTEMPK-nin nöqtələri yalnız və yalnız beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində Ermənistanə aiddir. Axaraz xəbər verir ki, bu sözlərə Rusiya tanınmış şərqi ekspert, Milli Müdafiə jurnalının redaktoru İqor Korolçenko qeyd edib. Qara Bağ Azərbaycandır. Rusiya Azərbaycanın ərazi bütövlüyünə hörmət edir və Kremlin bunu dəfələrlə bəyan edib. Azərbaycanın Qara Bağ bölgəsi deyəcək, Ermənilər de facto və de jure çoxmillətli Azərbaycanın vətəndaşlarıdır. Bu reallığı dərk etmək və qəbul etmək vaxtıdır deyə Koroçenko bildirib qeyd etdik ki, ötən gün Rusiya Müdafiə Nazirliyinin Azərbaycanın Qarabağ iqtisadi zonasının bir hissəsində müvəqqəti olaraq yerləşən rus süləməramlarının kazarma, mənzil və saray xidməti üçün tender elan etməsi və tenderin icra edildiyi yer kimi Dağlıq Qarabağ Respublikası ifadəsindən istifadə edilməsi fununda Koroçenko bu sözlərə diqqət çəkib. Burdur Rusiya sülhərəmli qüvvələrin məsuliyyətsizliyi və ikibaşlı oyunu, Ermənlilərin himaya etməsi və separatçıların yanında olması. Bu artıq daha açıq şəkildə özünü ifadə etdi. Hər kəsdə mantiqi bir sual yaranır ki, necə ola bilər ki, Rusiyanın sülmərəmli qüvvələrinin müvəqqəti yerləşdiyi ərazidən Ermənistanın silahlı qüvvələrinin törətdikləri Şuşa istiqamətində təxribatlar öyrədir. Mövqelərimizi atəşə tutur və sülmərəmlilər bununla bağlı hər hansı bir addım atmır. Bunu moderator az açıqlamasında millət vəkili Fəzailəğamalı Ermənlərin Şuşa istiqamətində təxribata cəhd etməsi haqqında danışarkən deyib Milli vəkilin sözlərinə görə buna görə Rusiya sülh məramları açıqlama verməlidir. Bu isə olduqca təəccüblüdür və cavabı veriləcəyi ciddi bir sualdır. Əlbəttə bu həm də məni ilə gəlir ki, Rusiya sülhəramlıq qüvvələrinə Erməni separatçılarının vurmuş olduğu ağrılı zərbədir. Onlara yüksək səviyyədə etnasızlıqdır, onları sülhəramlı qüvvə kimi tanımamasıdır və beləliklə bu gələcəkdə intensiv xarakter daşıyan təhrabatlarla davam edə bilər. Ona görə də Azərbaycan silahlı qüvvələri hər zaman dediyimiz kimi yüksək hazırlıq imkanlarına malikdir və düşmənin təhrabatlarının qarşısı vaxtında və lazımi səviyyədə alınır və düşmənitəki verərək geri çəkilib. Mənim elə gəlir ki, bundan sonra düşünmək lazımdır ki, 2020-ci ilin noyabr ayında bağlanmış olan bəyanata uyğun olaraq Rusiya Federasiyasına xüsusi təsisqi ilə sülməramların müvəqqəti yerləşmiş olduğu Azərbaycan ərazilərindən erməni silahlı qüvvələrinin tutur küyüntüləri dərhal tərkislah olunub ərazidən çıxarılmalı da və müqavimət göstərənlər isə ya həbs edilməli ya da yerində məhv edilməlidir. Bunun artıq başqa variantı görünmür. Ona görə də mənə elə gəlir ki, əgər bu cür təxribatlar davam edərsə, Azərbaycan silahlı qüvvələri antiterror əməliyyat aparmaq məcburiyyətində qalacaq və əlbəttə nə Ermənistan, nə də onları himayə edən qüvvələrin bununla bağlı Azərbaycana qarşı xoşa gəlməz fikir ifadə etməyə haqqları çatmayacaq. Bu baxımdan mən həm də silahlı qüvvələrimizin əsgərlərini alqışlayıram. Onlara can sağlığı arzu edirəm. Tamamilə minnəm ki, bizim qəhrəman övladlarımız 44 günlü Vətən müharibəsində olduğu kimi, bundan sonra da torpaqlarımızın riyak qurduşmandan təmizlənməsi prosesində özünün sayıqlığını və peşəkarlığına nümayiş etdirəcəklər. Baxtlıda yola düşan rus məktəbinə və ya rus dili bağçalarına qoyan ailələrin sayı əhəmiyyətli dərəcədə artıb. Hər halda həyat bacada, küçədə rusca danışan Azərbaycanlı uşaqların sayının artması buna dəlalet edir. Bəs bu ilki təhsil il ərəfəsində vəziyyət nə yerdədir? Tendensiya nədir? Rus dilində təhsil almaq uşağın milli ruhda yetişməsinə, kimliyinə necə təsir edir? Əlbəttə dil bilmək yaxşıdır, lakin yəqin ki, bu ana dilindən ikinci plana atılması hesabına Soy kökdən uzaqlaşmaq hesabına olmamalıdır. Doğru damlı uşağı rus sektoruna qoymaqla biz onun gələcəyini daha yaxşı təmin etmiş oluruq. Yoxsa burada davamili bəssə girmək məsələsi daha çox olunur. Müzi ilə bağlı yeni müsavata danışan təhsil eksperti Camran Əsədov bildirdi ki, artıq bir çox MDG ölkələri, o cümlədən Ukrayna, Ermənistan, Gürcüstan, Mərkəzi Asiya ölkələri Rus dilində təhsildən imtina ediblər. Azərbaycanda da bu addım atılmalıdır. Rus dili ümumilikdə Kadr hazırlanmasında hər hansı bir üstünlük təşkil etmir. Sadəcə olaraq Rus bölməsini bitirən abituriyentlər Azərbaycan bölməsini bitirənlərlə müqayisədə qəbul zamanı daha çox üstünlük əldə edirlər. Rus bölməsi bitirənlərin şansı daha çox olur. Azərbaycan bölməsi abituriyentlərinin 500-600 balla qəbul olduğu yerə Rus bölməsi 200-300 balla qəbul olur. Deməli, biz bu bölmədə yüksək ixtisaslı kadr hazırlaya bilmirik. Bu gün Azərbaycanda müəllimliyi ixtisasında rus bölməsi demək olar ki yox səviyyədədir. Bunu illər arasında qəbul plan yerlərinin təhlili zamanı da görə bilərik. Camran Əsədov vurğuladı ki, dil bir mənalı şəkildə təfəkkürün formalaşmasına təsir göstərir. Bunu inkar etmək mümkün deyil. Azərbaycan da rus dilində vətəndaşlar var. Azərbaycanda təhsil alan 1.5 milyon şagirdin 130 min nəfəri rus bölməsindən payina düşür. Onlardan 1100 nəfəri gürcü bölməsində bitirib. Bütün bunlar hamısı fərqli düşüncə tərzinə ortaya qoyur. Bu gün şagirdlərin ən çox yönəldiyi sahə rus bölməsidir. Biz bir mənalı şəkildə ibtidai sinifdə rus bölməsini ləğv etməliyik. Yalnız yuxarı siniflərdə rus bölməsinə keçil edə bilərik.